Müğənni xatirə İslam bayram günləri daha bir ailəyə yardım sovqatı göndərib. O dostlarını da bu addıma dəvət edib. Bizə yazan qızım budur. Bizi belə Xatirə xanımı görüb, belə paylayan, ona görə yazıb. Sağ ol. Bugün daha gözəl bir ailəmizə sovqat aparmaq istəyirik, əziz dostlar. Davam edirik. Bizim atıqda da almışam. Hər şey almışam. Mamasına paltar da almışam, bacısına paltar da almışam deyiləm. Sizə də geyim almışam, amma ölçünüzü bilmirəm. Daha gözəl bir qızıma. Bax, ayaqqabı da daha gözəl bir qızıma, balalarıma bayram sovqatı bizdən olsun. Tural, apar çatın. Sizi çox istəyirəm. Allah razı olsun.